Arkadaşlar bugün sizlerle yepyeni videoda karşınızda. Like atıp abone olmayı unutmayın. Bugün sizlerle seçkin kahraman olacak. Bir ulduz qalıb. İndi keçək videomuza. Gördüyünüz kimi xəstələnmişəm. 5-6, bəlkə bir həftədir video atmıram. Oyuna da gəldi. Əslində indi Zagro ilə video çəkmişdik. Zagro tanıyan da tanıyır. Əslində seçkin qəhrəman ondan olmalıydıq. Üzrlü sayım. Həm video çəkdiyim uduzduq, həm də uduzmağıma baxmayaraq edit silinib. Editi düzəltdim, dedim uduzmağına baxmayaraq Zagro ilə atırıq da. Problem yoxdur. Dedim. Hə, dediyim kimidir, edit silindi deyə heç nə olmaz. Amma indi bu səfər əlimdən gələni oynayacağam ki, seçkin qəhrəman olum, həm video tez-tez ata bilim, həm də abunə olub like atıb bildirimləri açmağı unutmayın ki, tez-tez videolar gəlsin. İnşallah tez-tez videolar gələcək. Məni çox həvəsdən salan da videonu tutmamasıdır. Sonra abunə olmayıb like atmamamızdır. Şarkı sana onları boş ver dertleri. Oyna, oyna. Hə, səsim pis gələcək. Oya 0 kilim var. Axırı da edit zat silinib deyə. Ona görə belə də, hə. Tez bu içək bir dənə. Bir də klanımıza gəlmək istəyənlər, şəklini indi bura qoymuşam. Qapaq şəklini qoyacağam. Klana gəlmək istəyənlər gələ bilər. Aid çıxacaq indi. Ona görə Zagro klandır. Dediyim kimi hamı oradadır. 3 leveldə. Hamı həftəyə 3500 demişdi Zagro. Kaçmayan atılacaq da 3500. Demirəm, kobud şəkildə deyilmir. Kasmalısınız ki, klan artsın. İndi oyunumuza keçək də nə deyim. Hə. Gördüyünüz kimi vurun bir dənə bu. O qəşəng kafa kafa kafa. Getdi, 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 getdi. Hə. Yenə dediyim kimi like atıp abunə olmalısın. Oya bu nə qədərdir? Ay. Tez. Like atıp abunə olmanızı unutmayın. Belə videolar davamlı gəlsin. Bir də inşallah Zagro günlə, Hüseyn Əzatla, Nitro, FF tanıyan var. Elmirlə də video, hamı ilə çəkəcəm də video. Kimə yazıram qəbul edir, sağ olsun. Amma inşallah video çəkəcəm tez-tez. Gözüm bir ara sağalım, həm məktəblər var. Biraz da sağalım. İnşallah videolar tez-tez gələcək. Pixləm. Sən idin amma vuran. Sən bura keç. Ay, vuracaq. 2-0 boyaq bizdədir. Elə 4-0 da udacaq. İçimdə qalmasın. Ay da Deagle götürəmədim. Heç olmaz. Hə, gördüyünüz kimi buradan bu silah şey götürək. Hə. Bir dənə də canımızı artıraq. Gör indi qaqoz nə varacaq. Yenə dediyim kimi abunə olub like atmanızı unutmayın. Belə videolar davamlı gəlsin. İnşallah Zagro klanı, elə Zagro mənim dostum bilirsə, Zagro klanını inşallah artıracaq. İnşallah 7 level eləyəcək. Maksimum 7 leveldə deyəsən. Hətta maksimum 7 level eləyəcək. 30 nəfər gələ bilər. Deyəsən dolub indi ya da 27 nəfər var. Bilmirəm də indi. Siz gəlmənizi tövsiyə edirəm. Gəlin 3500 həftəyə kasın. Həm də Zagro belə fikri var. Videoda baxa bilərsiniz onun. Elmas da verir. Gedib o videoya da baxarsınız. Yenə dediyim kimi like atıp abunə olmanızı unutmayın. Söz tapmıram, ye. Adam darıxır, ey, adam darıxır. Hə, gördüyünüz kimi bura adam. Qəşəng 3-0. 3-0 duruq. Zəfər bizim, boyaq bizim. Elə zəfər nədir ya? Boyaq da. Boyaq hələ ki bizimdir 3-0-la. Qaldı bir dənə bu da bu hess. Ay bu əlimi şıqqıldadıram. Səs bilmirəm gələcək, gəlməyəcək. Barmaq şıqqıldatmağımdan sizə nə? Amma gördüyünüz kimi videoda seçin qəhrəman video. Belə videolarda mən şey alıram. Qəşəng effektli zatdı da. Amma bu səfər qəşəng deyil idi. Bu kafasını dağıtdıq. Kafa deyəndə başında, hə. Dağıtdıq. Gördüyünüz kimi biraz boğazım çox pis ağrıyır. İnşallah sağalsam yaxın bir zamanda Sizlər də tez video gələcək. İndi bir dənə bu vuraq. Qəşəng. Pis olmadı ha, qəşəng vurduq. Aa, mən canıma bax bir dənə. Ay, canıma bax bir dənə. Hələ də gedirəm. Hə, bizimkilər getdi. O 8 Prime 8 ye. İnşallah mən də elmas vuracağam, yumurğa çıxardacağam. Axırı da ürək ifadəsi gəlib, onları da çıxardacağam. İndi bir dənə bu vurum, 4-0 olsa. Canı yoxdur. Canı yoxdur, getdi üstünə. Canı yoxdur, canı yoxdur, canı yoxdur. Qəşəng, amma biraz taradıq yenə də. Allah, bo 4-0 boya. Nətərdir ürəklər. 4-0 boya, amma niyə mən çıxmadım yenə? Oh, seçkin qəhrəman, qəşəng pis deyil. İndi biraz inşallah tez videolar gələcək. Yenə dediyim kimi bu çəkdik. 25 ulduz 25 ulduzumuz oldu. Usta da gələcək. Amma usta 13 gün qalıb nətər gəlir bilmirəm. Amma yenə də yenə dediyim kimi like atıb abunə olmanızı unutmayın. Sağ olun, salamat qalın.